Gülistan Sarayındayıq. Bugün 9-cu Qlobal Bakı Forumu öz işinə başlayacaq. Qeyd edeyim ki, forumda Ukrayna müharibəsi, qaçqınlar, müqavimət, eyni zamanda 21-ci əsrdə müharibə, enerji təhlükəsizliyinə təhdid, bundan əlavə sülh perspektivləri, sosial şəbəkələrdə siyasət və digər bir çox vacib məqamlar müzakirə olunacaq panellərdə. Xüsus olaraq qeyd eləmək istəyirəm ki, 9-cu Qlobal Bakı Forumunda Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev çıxış edəcək.